Naməlum şəxs tərəfindən azyaşlının təqib edilməsi ilə bağlı yayılan görüntülər araşdırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis baş leytenantı İbrahim Əmiraslanlı bildirib ki, polis əməkdaşlarının keçirdikləri tədbirlərlə həmin şəxs 14 yaşlı yeniyetmə müəyyən olunaraq saxlanılıb. Araşdırmalarla əməldə hər hansı kriminal tərkib müəyyən olunmayıb. Məktəbli yeniyetmələr arasında narazılığa səbəb olan halların aradan qaldırılması üzrə polis əməkdaşları tərəfindən tədbirlər görülür deyə İbrahim Əmiraslanlı qeyd edib.